Realdasız, biz hazırda Pirişkö qəbirstanlığındayıq. Dünən Kəlbəcər rayonunun Susuzluq kəndində minaya düşərək həlak olan şəhid jurnalist Azərtacın əməkdaşı Məhərrəm İbrahimov artıq dəfn olundu. Qeyd edim ki, səhər saatlarında onun evinin qarşısında onunla vida mərasimi keçirilirdi və hazırda da elə dəfn mərasimində də ictimaiyyət nümayəndələri tanımışlar və təbii ki, Məhərrəmlə çiyin-çiyinə çalışan həmkarları buradadılar. Elə həmkarım Azərtacın əməkdaşı Nicat Məmmədov yanımdadır. Nicat, bir daha başımız sağ olsun. Təbii ki, ağır itkidir hər birimiz üçün. Allah rəhmət eləsin. Fikirlərini alaq və həmçinin qurum olaraq beynəlxalq təşkilatlara da müraciət olunub. Bu barədə də istərdim ki, biraz danışasan. Biz Məhərrəmlə 4 ildən çoxdur ki, bir qurumda çalışırıq. Hətta bir otaqda oturmuşuq. Məhərrəmin şəhid olduğu xəbər bizi çox sarsıltdı. Olduğundan çox pis sarsıltdı. Və biz İndi hal-hazırda onu dəfn elədik və bu bizim üçün çox ağırdır. Bir tərəfdən qurur vericidir. Məhərrəmi biz daimi mehriban, qayğıkeş, diqqətçil, ailə canlı kimi tanıyacağıq, zarafatçıl. Bu bütün müsbət kriteriyalar bu insanda cəmləşmişdir. İlk gündən səfərbər oldu müharibə vaxtında. İlk gündən könüllü olaraq cəbhəyə yollandı. Hətta mən onu bir müddət əvəzləsəm də o yenə də ora qayıtdı və biz təzdən əvəzlədi cəbhə bölgəsində məni. Onu deyə bilərəm ki, biz xalqımız bu cür oğlu, xalqını, millətini sevən bir oğlu itirdi. Məhərrəm, Allah Məhərrəmə rəhmət eləsin, ailəsinə səbir versin. Nicat, Azərtac öhdəliyində olan, yəni əməkdaşlıq elədiyi beynəlxalq təşkilatlara bu jurnalist ölümü ilə bağlı müraciət edib. İstərdim biraz bu barədə də danışasan, qısa da olsa. Azərtac bu xəbərdən dərhal sonra üzv olduğu bütün təşkilatlara məktublar ünvanladı və buna ehtiraz olaraq yenə də Ermənistan silahlı qüvvələrin necə də terrorist xislətdə olduğunu bir daha onlara çatdırdı. Və ümidvarıq ki, bunun tez bir zamanda bunun bütün şəhidlərimizin qanı çox çətindir mənim üçün danışmaq. Təşəkkür edirəm, çox sağ olun. Başınız sağ olsun. Bəli, müsahibim Məhərrəm İbrahimovla çiyin-çiyinə çalışan Nicat Məmmədov idi. O Məhərrəmlə bağlı xatirələrini bölüşdü bizimlə. Bir daha xatırladım ki, artıq Azərtacın əməkdaşı Məhərrəm İbrahimov Pirişkö qəbirstanlığında dəfn olundu. Elə onunla birlikdə şəhid olan Siraj Abuşov da biraz əvvəl Sumqayıt Şərtlər xiyabanında dəfn olunmuşdu. Bir daha xatırladım ki, onlar 3 nəfər həlak olublar, hansı ki Məhərrəm, Siraj və rayon icra hakimiyyətinin nümayəndəsi Arif Əliyev və 4 nəfər isə həmin avtobus olan 4 nəfər isə müxtəlif bədən xəsarətləri almışdı. Artıq Məhərrəm İbrahimov dəfn olundu, yaxınları onunla vidalaşdılar. Mənim çatdıracaqlarım bu qədər. Bir daha Allah rəhmət eləsin, başımız sağ olsun. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.